Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Azərbaycan media məkanının ilk internet televiziyası olan Kanal 13-ün efirində yayımlanan sizin tribuna verilişində xoş gördük hər birinizi. Qarşıdakı dəqiqələrdə Dağlıq Qarabağ ətrafında və ümumiyyətlə Dağlıq Qarabağ probleminin həlli istiqamətində göstərilən fəaliyyət və fəaliyyətsizliyi biz müzakirə edəcəyik. Son illərdə ümumiyyətlə bu istiqamətdə xalq diplomatiyası deyilən bir taktika meydana çıxıb və daha çox bu xalq diplomatiyasını eşidirik. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Qarşıdakı dəqiqələrdə bu mövzuda qonaqlarımızla həmin məsələni müzakirə edəcəyik. Mən qonaqları təqdim etmək istəyirəm. Məndən sağda əyləşən Akif Nağı, çox hörmətli Akif müəllim, xoş gəlmişsiniz. Qarabağ Azadlıq Təşkilatının sədri və sizi salamlayıram. Məndən solda əyləşən isə İradə Rzazadə, Milli Qeyri-Hökumət Təşkilatlar Forumunun İdarə Heyətinin sədri mavini və həm də Vətəndaşların Sosial Rifah Naminə İctimai Birliyinin sədri. Sizi də salamlayıram, xoş gəlmişsiniz. Akif müəllim, son dövrlər Qarabağ, Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində xalq diplomatiyası deyilən bir taktika sanki üzə çıxıb. Xalq diplomatiyası, ilk sualı belə qoyaq. Xalq diplomatiyası Qarabağ münaqişəsinin həlli istiqamətində nə kimi rola, nə kimi gücə malikdir? Çox sağ olun dəvət üçün. Mən öncədən deyim ki, xalq diplomatiyası deyilən bir proses indiyənə qədər heç bir oxşar münaqişələrin həllində balaca cüzi bir rolda oynamayıbdır. Və siz dediniz ki, son dövrdə qabarır. Deyərdik ki, son dövrdə yenidən fəallaşmağa çalışırlar, amma münaqişənin elə ilk günlərindən də müəyyən mərkəzlər tərəfindən bu təşəbbüslər olubdur. Xalq diplomatiyasını istifadə eləməyə çalışırlar. 90-cı illərin əvvəllərini götürsək, Azərbaycan tərəfindən də ciddi cəhdlər vardı. Amma o dövrdə o ermənilərin maraqlarına cavab vermədiyinə görə bütün təşəbbüslərin qarşısını alırdılar. Yəni, mən misal üçün sizə deyim ki, 1991-ci ildə Xan kəndindən, Dağlıq Qarabağdan bir heyət gəlmişdi Azərbaycana. Qriqoryanın bir partiya fəalı vardı orada, indi o vaxt hələ bu Komünist Partiyası dururdu. Onun rəhbərliyi altında onlar gəldilər, Azərbaycanda müxtəlif görüşlər keçirdilər, yəni xalq diplomatiyası nümayəndələri kimi gəlmişdilər. Azərbaycanın o vaxtki prezidenti ilə də görüşdülər, ayrı-ayrı ictimaiyyət nümayəndələri ilə görüşdülər. Və onların gəlişində məqsəd oydu ki, onlar bildirsinlər ki, deyək ki, müəyyən əhali, müəyyən qisminin adından ki, biz müharibəni istəmirik, biz Azərbaycandan ayrılmaq istəmirik, Azərbaycanın tərkibində qalırıq və s. və ilaxır bu məsələni dinç yoluna nizama salaq. Amma həmin dövrdə burada da razılıqla qarşılandı, müsbət qarşılandı. Qaydandan heç 10 gün, 15 gün keçməmişdi ki, həmin Qriqoryanı Xankəndində küçədə ermənilər özləri avtomatla atəş açdılar, öldürdülər, sıradan çıxartdılar. Yəni o dövrdə ermənilərin maraqlarına cavab vermədiyinə görə ki, proses getməlidir, proses davam eləməlidir, proses qızışmalıdır, ona özləri onlar imkan vermədilər. Yəni biraz uzağa getdi biz, sonra da dəfələrlə, indi ehtiyac olarsa qayıdarıq o məsələlərin üzərinə, dəfələrlə cəhdlər olursa, amma yenə də deyirəm ki, bu günləri kimlərsə o xalq diplomatiyası adı altında Azərbaycanda hansısa rəyi formalaşdırmağa çalışırlar, diqqəti yayındırmağa çalışırlarsa, mən isə bilirəm ki, bu göz önündədir və onlar məqsədlərinə nail ola bilməyəcəklər. Yəni, Azərbaycandan da özlərində partnyorlar, əməkdaşlar, tərəfdaşlar tapırlar. Nə qədər ki, torpaqlar işğal altındadır, biz prinsip etibarilə demirik ki, xalq diplomatiyası ümumiyyətlə silinməlidir. Yəni, dünya praktikasında müəyyən formaları tətbiq edirlər bunu. Amma söhbət ondan gedir ki, nə qədər ki, torpaqlar işğal altındadır, bu xalq diplomatiyası deyilən proses heç bir nəticə verməz və əksinə Azərbaycanın ziyanınadır. Ermənilər istəyirlər ki, bu saat get-gəl olsun, görüşlər olsun, ermənilər bura gəlsinlər, Bakıda, Azərbaycanın müxtəlif yerlərində tədbirlər keçirsinlər, iştirak eləsinlər, Azərbaycanlılar getsinlər Ermənistana və yaxud da oradan getsinlər Dağlıq Qarabağa. Ermənilərin maraqlarına bu cavab verir bugün, çünki onlar öz aləmlərində istəklərinə nail olublar. Yəni, bu birinci mərhələ üçün istəklərinə nail olublar. Azərbaycan torpaqlarını tutublar, Dağlıq Qarabağı da tutublar, onun ətrafı ərazilərdə tutublar. İndi lazımdır ki, bu get-gəl olsun, münasibətlər yaransın və işğal faktı yaddan çıxsın. Və özünüz də izləyirsiniz o proseslərin gedişində ermənilərin mövqeyi ondan ibarətdir ki, nə oldu, oldu.
Hətta bu günləri Xocalıya görə də, Xocalı soyqırımına görə də, faciəsinə görə də üzr istəməyə hazırıq. Hətta Azərbaycanın ərazi bütövlüyü ilə bağlı bir yumuşaq ifadə işlədirlər ki, tərəfdarıq bundan bağlı. Bu yaxınlarda Sarkisyan tanımışdır Azərbaycan ərazi. O siyasi oyunlardır. O dedi ki, Azərbaycanın ərazi bütövlüyünü tanıram, amma onlar Azərbaycanın ərazi bütövlüyü dedikdə Dağlıq Qarabağsız ərazi bütövlüyü ilə danışırlar. Çox təəssüf ki, bəzi beynəlxalq vasitəçilər də Azərbaycan ərazi bütövlüyü deyəndə Dağlıq Qarabağa nəzərə almırlar. Biz bu barədə beynəlxalq vasitəçilərlə söhbət edəcəyik. İradə xanım, siz necə düşünürsünüz? Siz həm də səhv eləmirəmsə, xalq diplomatiyasının fəal və demeyək fəal. Ümumiyyətlə, iştirakçılarından birisiniz. Siz xalq diplomatiyasının bu Dağlıq Qarabağ probleminin həll istiqamətində hansı təsir imkanlarını görürsünüz? Bilirsiniz, mən Akif müəllimin dedikləri ilə, bəziləri ilə doğrudan da razıyam. Çünki torpaq işğal altındadır və işğal altında olduqda o xalq diplomatiyasının çətinlikləri var artıq. Amma ki, yenə də mən belə düşünürəm, çünki dəfələrlə də düzdür, Akif müəllim dedi, ermənilərin bura gəlişi olubdur, buna imkan verilməyib. Çünki o zamanlar doğrudan da hələ hər bir şey o isti-isti deyir olanda insanların doğrudan da hələ düşüncəsi yalnız o idi ki, nə danışırsan, yəni bu olmaz. Lakin biz gördük ki, bu dəfə bir 3 nəfərin bilirsiniz ki, burada görüşü oldu və mən də orada iştirak elədim. Və bu 3 nəfərin indi bu siyasətdir, siyasət deyilsə, mən yalnız elə qəbul edirəm ki, 3 erməninin bu günləri gəlib Bakı şəhərində və gedib deyək ki, Xocalı abidəsinin qabağında baş əyməyi özü və burada üzr istəməyi və ümumiyyətlə Qarabağ torpaqlarında bu olunan bütün bu hadisələr torpağın zəbt olunmasına görə üzr istəməyi özü də mənə elə gəlir ki, nə qədər olmasa bu müsbət bir tərəfdir. Və mən düşünürəm ki, ermənilərin içərisində də artıq İrəvanda yaşayanlar, çünki mən bir söhbət elədim onlarla, elə biraz erməncə də söhbət elədim. Və onlar, mən ermən dilini bilirəm, çünki əslən mən İrəvananam, özüm də 88-də gəlmişəm və o dili təmiz bilirəm. Və mən gördüm ki, artıq doğrudan da insanların çoxusu yorulubdur bu məsələdə. Çünki orada biraz yerli əhali, yəni ki, bura gələnlərin elə üçü də İrəvan şəhərinin yerli əhalisi idi. Və burada bu açıq demək ki, Qarabağ münaqişəsi bizə ümumiyyətlə heç nə vermədi. Yerli əhalinin bugün artıq narazılığı ondan ibarətdir. Yerdə əhali deyəndə İrəvan, Azərbaycan? İrəvan, yox, yerli tarixi, əhali deyəndə ki, tarixi Azərbaycan torpağıdır. Və mən bəs onlar necə yerli əhali olurlar? Buna görə də deməli mənim doğrudan da bir neçə foto sərgilərim də keçib bu sahədə mən çalışıram özümdə. Yəni, üzrəcəm, biz bu yerdə əhali ifadəsi işlətməklə... Yerdə əhali deyəndə ki, sonradan ermənilərin gəlib və İrəvanda məskunlaşan və Dağlıq Qarabağdan gələn ermənilər arasında olan bu söhbəti. Mən ona görə dedim ki, orada yerli, yəni sonradan artıq orada doğulmuş və olan ermənilərin bu günləri o nəticəyə gəliblər indi orada içəridə. Hansı proseslər gedir, onlara nəticəyə gəliblər ki, bu Qarabağ münaqişəsi bunlara yəni, heç nə verməyibdir. Və bunu da açıq etiraf edirlər. Qaldı ki, o torpaq məsələsinə, bəli, biz həmişə də bu məsələdə bilirsiniz ki, prezidentimiz də deyibdir ki, İrəvan torpağı, Zəngəzur mahalı və s. bizimdir və biz ona sübut edirik. Bu elə deyil ki, və Vahenin özü gələndə və erməni kilisəsində olanda, orada deməli, orada da bir-iki nəfər var ki, İrəvanlandılar. Onlar həmin o məscidlər haqqında deyəndə, o deyir ki, mən heç bilmirdim ki, orada belə bir məscidlər olubdur. Yəni, təbliğat bilirsiniz, qoyulmayıb, deyilməyib də orada. Amma biz indi çalışırıq ki, bu məsələni o dərəcəyə çatdıraq ki, həmin o erməni gəncliyi də bilsin ki, orada bu ərazi kimə məxsus olubdur. Bunlar sonradan gəliblər, elə nə ki, varları da hələ ondan da yaşasın. Akim əlim, necə düşünürsünüz? Hər hansı bir erməninin Azərbaycanda gəlib Xocalı soyqırımının abidəsinin qarşısında baş əyməyi, bu torpaqların itirilməsi bahasına baş verirsə, biz bundan razılaşmalıyıq mı? Təbii, ondan heç vaxt razılaşmaq olmaz və müəyyən mərhələlərlə, ermənilərin əsas məqsədi odur ki, Azərbaycan cəmiyyəti ilə barışsınlar. Azərbaycan cəmiyyətinə girsinlər. Və bu torpaqların içi ilə bahasını olsun? Təbiidir. Onların hansı tutaq ki, Xocalıya görə üzr istəyir. Xocalıya görə üzr istəyir. Bu o demək deyir ki, Azərbaycan torpaqları özünə qayıdır. Və onun bu günləri ola bilər ki, hansısa məcbur eləsən,
Mən baxdım, bu son səfər zamanı müəyyən bir sənədlər də imzalandı, birgə müraciətlər də imzalandı. Azərbaycan ərazi bütövlüyü ilə bağlı bir bənd də salınmışdı ora. Amma həmin o erməni həmin görüşdən sonra, bəli, bu son görüşdən sonra vahə Avetiyanın, Martirasiyanın, bu Suzanın, Suzanların gəlməsindən bağlı bir birgə bir sənəd imzaladılar, müraciət elədilər. Və söhbət ondan gedir ki, orada hansısa bir bəndi sala bilərlər ki, ta ki, Azərbaycan ərazi bütövlüyü, amma ərazi bütövlüyü deyəndə nəyi nəzərdə tuturlar? İndiyənə qədər ermənilərin içərisində Azərbaycan ərazi bütövlüyü, yəni Dağlıq Qarabağ Azərbaycan ərazisini hesab etməsi, onların heç kəs yoxdur onların içərisində. Sabahlar onlar çönüb başqa bir mövqədən deyəcəklər. Yəni biz onları Azərbaycan cəmiyyətinin içərisinə girmək üçün onlar Xocalı ilə bağlı üzr də istəyə bilərlər, başqa adımlar da ata bilərlər. O bizi arxayınlaşdırmamalıdır. Bizəm ona inanmağa haqqımız yoxdur. Ermənilər, mən sizə deyim ki, son 200 ildə bunlar hardasa bizlə təmasdadırlar, gəlib-giriblər Cənubi Qafqaz Azərbaycan ərazilərinə təmasdayıq. Bu dövr ərzində Azərbaycanın müxtəlif dövrlərində, mən ixtisasca tarixçi olduğuma görə tarixdən də misallar gətirirəm. Lakin İbrahim xanın vaxtında, Qarabağ xanım, İbrahim xan bunların qohum da oldu. Vərəndə məliyi vardı, onun qızını da aldı və nə oldu sonda? Sonda oldu ki, Ağa Məhəmməd Şah Qacar Şuşanın üstlərinə gələndə onun övladları Abu ilə Məcnun bələdçilik eləyirdi Şuşaya girmək üçün onlara. Buradan da Gürcüstana getmək üçün. Qohumu da, qohum yaxınına çəkmişdi. Cavad xan, Gəncə xan, Cavad xan ermənilərlə yaxınlaşmaq üçün, onları özünə cəlb eləmək üçün erməni qızına, həyat yoldaşlarından biri erməni idi, Astagül. Onun da qardaşı Razmik idi. Ocağının başında otururdu Cavad xanın. Siyanov Gəncənin üzərində yeriyəndə Cavad xan nəyi müzakirə edirdi, hansı qərarı verirdi, həmin gecə çatdırırdı Siyanova. Ən yaxın adamı idi. Yəni, qohum kimi bunu yaxına buraxmışdı. 20-ci ildən sonra, 18-20-ci illərdə Azərbaycanların başına ermənilər nəyi gətirmədilər? Hansı müsbətləri gətirmədilər? Gəldi, sovetlər oturdu burada, ortaya çıxdı ki, hamımız kommunistik. Kommunist adının hamısı yaxınlaşdılar bizə. Və biz onlarla barışdıq, olanları da unutduq, yaddan çıxartdıq. Azərbaycanın o vaxtki 30-cu illərdə 50-ci qədər rəhbəri və hökmülü bir rəhbəri, heç nəyə gözdən qaçırmayan bir rəhbəri Mir Cəfər Bağırov 1954-cü ildə məhkəmədə Qırqaryan ən yaxın adamı idi və Qırqaryan istiqamət verirdi ki, kimləri, müşrikləri, cavidləri məhv eləmək lazımdır, onların əlindən qırırdı. Məktubun ortaya çıxartdıraq qoydular məhkəmədə ki, Qırqaryan anasına məktub yazırdı ki, mən Azərbaycanın birinci şəxsinin yanında türklərdən olan intiqamımızın hamısını aldım. Nə qədər insanları qırdı. Burada Mir Cəfər Bağırovun ancaq ona güc çatdı dedi ki, məni güllələmək yox, şaqqalamaq lazımdır. Yəni, bax, mən bu adamı 20 ildir yanımda saxlamışam və mənim əlimlə azərbaycanlıları məhv eləyiblər. Başqa oyunlarında mən sizə deyim. Yəni, bunları hansı ad altındasa yaxına buraxmaqla ki, görürsən də, bəlkə orada deyir ki, sən də Bolşeviksən, kommunistəm, mən də kommunistəm, qardaşıq Azərbaycanda bu mühit gedirdi də. Görün, onlar nə işlə məşğul olurdu. Bu günlərdə gəldi, Xocalını tanıdı, baş əydi, ona görə biz bunu yaxına buraxdıq. Sabah bizə elə bir dəhşətli bir zərbə vuracaqlar ki, biz onun altından çıxa bilməyək. Yəni, söhbət ondan gedir ki, bu bunun erməni tərəfi. Digər tərəfdən isə, xalq diplomatiyası bugünkü reallıqda, Get-gəl olur. Bunun qabağını almasaq, yenə də mən bir misal çəkim ki, ermənilər son 15 il ərzində 3 dəfə bu cür xalq diplomatiyasını həyata keçirməyə cəhd göstəriblər. 2001-ci ildə böyük bir heyətlə, 42 nəfəri heyətlə gəlmişdir Bakıya və başlamaq istəyir o prosesləri, hamını da aldatmışdılar. Partiya sədrlərindən tutmuş, böyük rəhbərlərinə qədər prezident administrasiyasından onlarla görüşməyə hazırdılar və qrafik tərtib eləmişdilər. Onun qarşısında ovaları Qarabaza təşkilatı aldı, aksiyonlar keçirdi, dağıtdı, bir dənə görüşlərdə almaq, qayıtlara getdilər və xatırlayırsınız, aeroportda o nümayəndə heyətinin rəhbəri Karen Ohacanyan müxbir ondan soruşdu, televiziyanın müxbiri ondan soruşdu ki, siz Azərbaycanın hansı keyfiyyət halında gəlmişsiniz? Kimsiniz Azərbaycan? Vətəndaşsınız, Dağlıq Qarabağda yaşayırıq. Yoxsa kimsiniz? Dedi ki, mən Dağlıq Qarabağ Respublikasının vətəndaşı kimi gəlmişəm. Buyurun. Yəni, o dövrdə bu xəttdən açıq şəkildə özlərini qəbul etdirmək istəyirlər ki, mən Dağlıq Qarabağ, Karin Ahacanyanın bir neçə il bundan əvvəl interneti bir açıqlaması olmuşdu ki, Azərbaycan Dağlıq Qarabağ artıq dünya təhlükəsizlik sisteminin bir hissəsidir.
Dağlıq Qarabağ Respublikası müstəqil subyekt kimi davam eləməlidir və Azərbaycan da acı da olsa onun ifadəsini işlədir. Bunu qəbul etməlidir. Bu reallıqla barışmalıdır və barışacaqdır və Azərbaycanda da şükürlər olsun onun sözünü deyirəm. Ağıllı adamlar var ki, bu reallığı başa düşürlər. Bax, bu onların mövqeyi. İradə xanım, sizcə xalq diplomatiyası indiki vəziyyətdə üzürü qəbahətindən böyükdür. Belə bir deyim var da. Bu deyimlə əlaqələndirmək olarmı ki? Yəni, bunlar gəlib burada, laf elə bütün Ermənistan xalqın hamısı bu etdiklərinə görə üzr istəməyə hazır olarlar. Onsuz onlar aldıqlarını alıblar. Buyurun. Bilirsiniz, onsuz da mən belə başa düşürəm ki, biz qonşuluqda yaşayan bir dövlətlərik və gecə tezi də onsuz da hansısa bir əlaqələr olacaqdır. Amma torpağı bəxş edəmək bu heç birimizə, yəni bu arzuda da deyilik və bu ümumiyyətlə bir cinayətdir. Lakin fikrimi istəyirəm, çatdıram əsas. Akif mənim gözəl dedi ki, neçənci ildə belə oldu, təzədən biz yəni güzəştə getdik. Ondan sonra yenə elə oldu, biz güzəştə getdik. Bəlkə bir hərdən bir özümüzə də çönüb baxaq ki, ermənilərin bu günləri elədiyi məsələlərdə biz bunu görürük, amma bir 10 ildən sonra biz tez hər şeyi bağışlayırıq və güzəştlərə də biz gedirik. Onlar bizə güzəştə getmir, biz gedirik güzəştə. Bəlkə bu diplomatiya, onsuz da diplomatiyadır. Bunu beynəlxalq aləm var, bunu yəni öz tələbləri var, öz standartları var. Bunu biz etməliyik, onsuz da. Simboli ki, biz qonşuluqda yaşayanıq. Amma gələcəkdə bu məsələ, istəyir torpaq alınsa da geriyə qayıdandan sonra da, yəni biz bir millət olaraq gərək həmişə bax, belə bir məsələləri, bu tarixləri unutmayaq. Və diplomatiyamızı da qurduqda, həmişə nəzərimizdə saxlayaq, tariximizə bir baxaq ki, gələcəyimizdə yenidən o səhvləri buraxmayaq. Və ona görə də bugün Azərbaycanın ola bilər ki, bax, bu belə bir vəziyyətə gəlib çıxması ki, torpaqlar itirilir. Çünki biz tez unuduruq, tez yaddan çıxardırıq. Akif mən, bir gün Vahidə, Vahan da, Züzan da bura gəlsə də və 100 dəfələrlə üzr dəstəsə, bunu bir insan kimi biz qəbul eləyə bilərik. Amma yaxşı bilirik ki, bir millət kimi bu millətin həmişə bir özünün məqsədi olubdur və həmişə də nail olubdur. Özdə həmişə azərbaycanlılara qarşı. Biz onu hansı statusda qəbul edəcəyik? Axı bizim torpaqlarımız işğal olub və minlərlə şəhidlər var, hələ də əsirlikdə bizim qızgənlər orada var. Bəs hansı statusda biz onların üzrünü qəbul edirik? Onların qəbul olunmasını biz mən ümumi demirəm. Müəyyən şəxslərin bugün gəlib və burada etiraf etməsi, ya hansısa bir ölkəyə burdan keçəndən sonra da yalnız mən deyək ki, şəxsən mən onu elə qəbul edirəm ki, bir erməni gəldi, üzr istədi və getdi. Amma bu problemin həlli deyil hələ hər halda. Hakim Əlim, həqiqətən mi Azərbaycan dövlətinin, Azərbaycan hökumətinin bütün Qarabağı azad etmək üçün imkanları tükənib və yeganə imkanı xalq diplomatiyasıdır? Mən o şəkildə qoymazdım. Ola bilər ki, mən müşahidələrimə görə bu qənaətə gəlmişəm ki, Azərbaycan rəhbərliyi artıq o qərarı veribdir ki, torpaqlar hərbi yolla işğaldan azad olunacaqdır. Amma paralel o yolda zamanda... paralel yox. O yolda sadəcə olaraq həm dünya qarşısında, həm beynəlxalq təşkilatlar qarşısında, həm öz vicdanı qarşısında son imkanlardan da istifadə edirik ki, bəlkə müharibəsiz həll olundu. Onlardan biri kimi də tutaq ki, hansısa erməni ya öz təşəbbüsü ilə, ya hansısa mərkəzlərin təşəbbüsü ilə Azərbaycana Bakıya gəlmək istəyir, burada nəsə bir demək istəyir, deyir ki, qoy bu da gəlsin, getsin. Mən özüm üçün müəyyən mənada özümü arxayınlaşdırma, sakitləşdirmək üçün oca düşünürəm ki... Qoy gəlsin, getsin demək haqqı varmı? Yoxdur, qətiyyən yoxdur və burada nəticə nədən ibarətdir? Nəticə nədən ibarətdir? Yenə də mən deyirəm ki, bu prosesdə Azərbaycan nə odur? Hər şeyi biz ölçüb biçməliyik də. Onların gətirməsi böyük əziyyət, insanlar yığışırlar, müəyyən bir maliyyə xərcləri də var. Azərbaycan üçün bunun nəticəsi nədən ibarət olacaq ki, hansısa Ermənistandan qovulmuş bir erməni gəldi buradan, hansısa bir sözü dedi. Bunun Azərbaycan üçün nə əhəmiyyəti var? Heç bir əhəmiyyəti yoxdur. Və hörmətli İradə xanım özü də dedi ki, bu münaqişənin həllindən torpaqların geri qaytarılmasına xidmət eləmir. Və nədir, mən nə qədər başımı sındırıram ki, biz bundan nə udduq?
hansısa beynəlxalq təşkilat bizim haqqımızda xoş danışacaqdır, bundan çox sağ olsunlar, ermənini qəbul edilər. Və yaxud bu erməni kimdir ki, bunun Ermənistanda ictimai rəyə təsir eləmə imkanı varmı? Yoxdur. Bir neçə il bundan əvvəl ermənilərin sovet məkanında tanınmış artistlərindən biri Armen Cigarxanyan bir dənə söz işlətmişdi Moskvadakı. Azərbaycanlılar da haqlıdır, onların torpaqlarından qaytarmaq lazımdır. Bütün Ermənistan cəmiyyəti akademikindən tutmuş sadə qara adamlar yox, savas adamlar yox. Akademikindən tutmuş siyasətçilərinə qədər, hamısına qədər onun üzərinə bir hücuma keçdilər mətbuat səhifələrində. Onu klon, təlxə, nə adlandırmadılar ki, sən nə danışırsan. Yəni bu günləri belə bir vəziyyətdədir Ermənistan cəmiyyəti. Tutaq ki, hər hansı tanınmış bir ermənin fikri bunların fikrini dəyişmir. Neçə illərdir bu xalq diplomatiyasına bizimkilər cəhd edirlər, bizim müəyyən adamlarımızla iştirak edirlər. Özləri də mənlə şəxsi söhbətlərdə deyirlər ki, biz 0,1% də Ermənistanda ictimai rəyi dəyişə bilməmişik. Bu getgəllərlə, bu münasibətlərlə həmən kristallaşmış Azərbaycana, Türkiyə qarşı nifrət onların içərisindədir və fikirlərinə geri çəkilmək istəmirlər. Yəni nəticə üçün deyirəm ki, bunun belə bir nəticəsi yoxdursa və yaxud orada bir 10% tutaq ictimai rəy dəyişdi, yenə də bunun Azərbaycan üçün torpaqların geri qaytarılması üçün bir nəticəsi yoxdursa, beynəlxalq təşkilatları, tutaq ki, deyək ki, beynəlxalq təşkilatları mövqeyi dəyişmirsə bununla bağlı, getdi, gəldi, Azərbaycan belə humanist elədi, qəbul elədi. Bu yoxdur. Yəni, mümkün olan deyirəm ki, tutaq ki, bu prosesdən Azərbaycan şərti olaraq deyək ki, o şəkildə oda bilər ki, ya Ermənistanda ictimai rəy dəyişdi bundan bağlı və yaxud beynəlxalq ictimai rəy dəyişdi, beynəlxalq təşkilatların mövqeyini dəyişdi olsun. Bu yoxdursa, biz onda deməli heç nəyə nail olmuruq. O biri tərəfdən bu prosesdə ermənilər nə qazanırlar? Ermənilər həmin müəyyən vahid erməni mərkəzi var. Sərkisyanı da orası tabidir, nə bilim, o birisi də, bu birisi də, lobbisi də, hamısı da idarə olunur oradan. Onlar o prosesi ona görə, bu prosesi ona görə başlayıblar ki, Azərbaycanda ictimai rəy dəyişsinlər. Azərbaycanda ermənilərə qarşı olan nifrəti dəyişsinlər. Yəni, belə bir deyim var ki, əgər sən müharibəyə gedirsənsə, müharibəni apar başlamaq üçün və udmaq üçün sənin içərində düşmənə bir nifrət olmalıdır. Hər hansı bir müharibəni başlamamışdan qabaq dünya praktikasında. Romadan tutmuş, indiyənə qədər, Hitlerinə qədər, o birisinə qədər. İstənilən bir müharibədə Hitlerə qarşı o kampaniya niyə gedirdi Sovetlər Birliyinə? 10 il o kampaniya gedirdi, karikaturalar, mətbuat, yazır, qəzetlər, kitablar, faşistlərə qarşı o nifrət ki, sabahlar sən nifrət içərində yoxdursa, sən o müharibədə gedib topuğun tüfəngini götürün, hər girər bilərsən orada. Yəni, Azərbaycan cəmiyyətinin içərisində, əgər biz deyirsək ki, torpağı hərbi yoldan başqa yol yoxdur işğaldan azad eləmək üçün, sənin içərində də bir düşmənə qarşı bir nifrət olmalıdır. Ermənilər də onu başa düşürlər. O nifrəti Azərbaycan cəmiyyətinin içərisində öldürmək üçün bu formalarda istifadə edir. Ona görə mən bayaqları dedim ki, sabahları Sərkisyan da gəlib deyə bilər ki, Xocalıya görə üzr istəyirəm, gəlin barışaq, məsələ qurtarsın. Amma məqsədlərinə nail olurlar ki, Azərbaycan cəmiyyətindəki ermənilərə qarşı o nifrət aradan götürsün, hərdən beynəlxalq təşkilatlardan gələndə, görüşəndə mənə deyirlər ki, sizdə erməni-fobiya var və s. Mən onlara cavab verirəm ki, mən erməniyə ona görə nifrət eləmirəm ki, o ermənidir. Mən ona görə onu nifrət edirəm ki, o mənim torpaqlarımı işğal edibdir. Mənim millətimin qarşısına bu faciələri gətiribdir. Xocalını gətirdi, Qaradağlını gətirdi, Meşəli faciələrini, Ağdaban faciəsini yaşlı kişiləri yığıb yerə diri-diri yandırıblar orada. Mən bu erməni, mənim burada erməni olan nifrətim ermənin özünün hərəkətindən doğubdur. Mən özümdən heç nədən ona qarşı deyil. Yəni erməniyə yox, işğalçıya, o cinayət törədənə qarşı mənim içərimdə nifrət var. Bu da dünyada qəbul olunan bir şeydir. Bu günləri bilirsiniz ki, İsraildə böyük bir sayda insan kütləsi var ki, onlar indiyənə qədər də Almaniyaya getmirlər və Alman malı almırlar. Yəhudilərə qarşı 60 il, 70 il bundan qabaq törədilmiş hadisəyə görə içərisində o nifrəti sağlayır ki, sən mənim başımı bu işi törədir. Bəli, o nə qədər olubdur, miqyası nə qədər olubdur. Yəni bu normal bir hissdir. Ona görə də mən qayıdıram o fikrimə ki, yəni bu prosesdə erməni nəyi udur, aydınlaşdırır ki, Azərbaycan cəmiyyətindəki o əhvalını götürmək istəyir. Təsəvvür eləyin ki, lap gəlirlər burada, 3-5-i dedi ki, Azərbaycanın ərazi bütövünü tanıyıram, Xocalını da baş əyirəm. Bu proses, gördünüz, mətbuat məlumat getdi ki, mindən artıq, minlərlə erməni var ki, Ermənistanda Azərbaycana gəlmək istəyirlər. Və sizlə bu prosesin qabağı açıldı, görürsən ki,
İclas zallarında, böyük salonlarda artıq Azərbaycanlı ermənilər bir yerdə tədbirlər keçirirlər, çıxışlar eləyirlər. Hətta yaddan da çıxış Xocalıyə getdi, abidiyə getmədi, söhbətlərini eləyir bunlar. Müxtəlif sahənin adamları, jurnalistlər gəlsin, nə bilim, qeytirlər gəlsin, nə bilim, əczaçılar gəlir, ərzaqçılar gəlirlər, hamısı başlayır o proses. Başlayandan sonra Azərbaycan əskəri orada durub baxır ki, burada Bakıda Azərbaycanlılar, ermənilər bir yerdə qol boyun gəzirlər, dəniz kənarında. Biz burada nə yüzdə dayanmışıq ki burada. Yəni bax, ermənilərin bildiyi və apardığı proses bundan ibarətdir. Biz ona görə əleyhinə çıxırıq. Buyurun əlavə edin. Buyurun dedi. Deməli, diplomatiya məsələsini deyəndə Akif müəllim, hər halda o dediyiniz kimi içəridə də Ermənistanın özündə dəyişikliklər var. Yəni ki biz izləyirik azdan çoxdan və orada olan fikirlər daha çox artır. Bu məsələyə ki Azərbaycanla münasibətlərin yaranması, sonra işğal olunma məsələləri və bunlar deyilir. Əvvəl bu yox idi bu dərəcə, indi olur. İndi siz deyirsiniz ki, bu bir siyasətdir, bunlar bunu edir ki, bunu gəlsinlər bura ki, yol açılsın və bundan sonra. Onlar öz siyasətini nədənsə həmişə yeridə bilir və biz Azərbaycanlılar bu siyasəti bilə-bilə, biz bu günləri deyirsiniz ki, unutqanlıq olacaqdır, cəmaat gələcək, gedəcək, əskər görür ki, bunlar gəlir, gedir. Biz onun tərəfdarı deyilik ki, onlar tez-tez gəlsin, getsin. Amma belə də, elə də, onsuz da o xalq diplomatiyasının haradasa bir o dəyişməyə o proses gücü, başlayandan sonra sizdə asıl belə o get-gəl başdan ara açıldı. Bir nümunə gətirirəm. Şərq tərəfdaşlığı forumu var, bilirsiniz ki. Bax bu forumda biz həmişə onlarla görüşürük deyək ki, orada olan 6 ölkədir. Və siz orada görün ki, ora gələnlərin elə götürürəm mən 20 nəfər gəlir, 30 nəfər gəlir. Onun 5-i siz dediyiniz kimi o nifrət və s. bu hamısı var. Amma heç olmasa bir 10 nəfəri sözünü deyir və hətta mənim özümə də deyirlər ki, çox istəyərdik ki, siz qayıdasınız. Yəni, xanım, üzr istəyirəm. Bu gəlişdə, bu 3 nəfərin gəlməsində burada maliyyə xərcləri kimi öhdəsini Azərbaycan dövlət boyununa götürmüş, yoxsa bunlar hansı xərclərlə gəldilər Azərbaycana? Mən o xərcləri bilmirəm kim götürüb. Yəni, Azərbaycan, bəli, Azərbaycan öz razılığını veribdir. Yox, bunların gəlməsinə. Amma xərclər məsələsi hər halda mən o xərcləri. Onunla bağlı mənim əlavə bir köməkçi bir. Mən bilirsəm, mən bilmirəm. Sual şəklində məsələn, kömək şəklində qoyum ki, mənim üçün də çox maraqlıdır ki, bu üç nəfərin sonuncu gələn deyirik də, biz də Qarabağ təşkilatı da buna bir müşahidə elədik. Çünki görür cəmiyyətdə bir eyfariya var. Bəzi dostlarımız da, inandığımız, ağlına, sözünün yanında adamlar da mətbuat səhifələrində təbliğat apardılar ki, nə yaxşı bir nəticədir, müsbət nəticədir. Biz ona görə prosesə dəymədik. Yəni, istənilən halda dəyişərdik. 50-60 nəfərlə gedib konferans salına girib dağıdardı, qutarardı o məsələ. Necə ki, bundan qabaq ki, proseslərdə eləmişdik bunu. Niyə dəymədik? Gördük bir cəmiyyətdə, yox, cəmiyyətdə gördük bir eyfariya var bundan bağlı. Hamı tərifləyir ki, nə yaxşı, gözləmədiyim bir şeydir. Yəni, deyək ki, təzə bir şey ortaya çıxanda gözü biraz qamaşdırır da. Ona görə deyir ki, qoy bunların gözü qamaşsın, nəticəsini görsünlər ki, bu doğrudan da hamının dediyi kimi elə bir böyük bir hadisə deyildir. Ona görə mənim üçün maraqlı olan bir məsələdir ki, bu proses hakimiyyətin təşəbbüsü ilə oldu və Cavid bəyin dediyi kimi də maliyyəsini zadın özlərinə götürdü. Bir neçə qeyri-hökumət təşkilatının rəhbərlərinə tapşırdılar ki, bu işi siz icra eləyin. Belə oldu bu məsələ? Yoxsa? Ermənilər bizim bəzi QHT rəhbərlərinə çıxdılar hansısa yollarla ki, belə bir təşəbbüs eləmək istəyirik. Xahiş edirik bu təşəbbüsü gedin öz hökumətinizə deyin. Hökumət buna razılıq versin. Hökumətin də razılıq verməsi üçün müəyyən xarici kanallar var. Ta ki, Rusiyadan hansısa bir kanalla hökumətə demək olardı və yaxud hansısa beynəlxalq təşkilatlardan Azərbaycan hökumətinə təzyiq eləmək olardı ki, belə bir proses gedirsiniz, bunun qarşısını almayın, alsanız sizin üçün minus olar. Belə oldu, yəni deməyim ondan ibarət ki, bu təşəbbüs hansı tərəfdən gəldi? Ta ki, mən belə hesab edirəm ki, əgər bu hökumətin təşəbbüsü olardısa, hökumətin tərəfindən olardısa, mən hesab edirəm ki, ta ki, Rizvan Hüseynov və yaxud Telman Qasımov hökumətə yaxın olan qeyri-hökumət təşkilatları rəhbərləri deyirlər ki, hökumət bu işi onlara tapşırsın. Hökumət tapşırardı sevdiyi, yaxın bildiyi, hamının da tanıdığı təşkilatlara ki, siz bu işi həyata keçirin. Əgər bu hökumətin təşəbbüsü idisə. Deməli, mənim nəticələrimə görə bu hökumətin təşəbbüsü deyil. Amma hökumət bu təşəbbüs ermənilərlə
Mən deyirəm ki, hökumət nə üçün susqunluqdan qarşı, nə üçün razılıq verdi ki, müəyyən beynəlxalq təşkilatlar, tutaq ki, ATƏT-dən və götürüb telefonu və yaxud məktubla yazırlar ki, Azərbaycan hökumətində ki, belə bir təşəbbüs var, aşağıdan gələn bir təşəbbüsdür, amma əslində ermənilərin təşəbbüsüdür. Vahiyyəni qoymadılar bir gün. Buna dəstək, yəni buna dəstək vermək lazımdır. Yəni, o bir qabaq gəlmişdi, amma onu qoymadılar Azərbaycana girmək üçün. Deməli, o qayıdıb. Təzədən yəni bu danışıqlar gedirdi. Və ona görə burada demək ki, bunu dövlət o dərəcədə dəstəkləyir. Mən də Akif müəllim. Əslində mən bunların bu görüşün xərcinin hardan gəlməsini onda fokuslaşmaq istəmirəm. Sadəcə yox, özləri gəliblər. Vahi özü Şvetsadan idi. Görüşün nəticələri bizə əgər biz siz etiraf edədiniz ki, belə görüşlər ümumiyyətlə xalq diplomatiyasının indiki vəziyyətdə Qarabağın azadlıq yəni həll olunması istiqamətində real olaraq faydası yoxdur, təsiri yoxdur. O zaman biz nə qazandırıq? Yox, faydası demək ki, tam faydası yoxdur, mən onu demirəm. Nədir faydası? Nədir faydası? Faydası yoxdur demirəm, bilirsiniz necədir? Biz həm dediyimiz kimi beynəlxalq təşkilatlarla da əməkdaşlıq edirik və bugünləri demək ki, Azərbaycan addımlarımızı atırıq, bunu özü də vətəndaş cəmiyyətinin üzvləri olubdur. Özünüz də bilirsiniz, orada vətəndaş da, indi düzdür, Akif müəllimin tanıdığı bir sıra təşkilatlar bunu dəstəkləməyibdir. Siz dəvət eləmişdiniz də, yəni dəvət əsasına gəldi onlar. Dəvət olunmaq yox, özlərinin istəyi olmuşdu. Onların özlərinin istəyi olmuşdu ki, Azərbaycana gəlsin. Bayan Martirasyan onsuz da gəlmişdi Azərbaycana və onun bütün dedikləri, hətta Türkiyənin, Türkiyə ilə əlaqəli olan söhbətdə ki, erməni soyqırım məsələsini, Bayan açıq elan etdi ki, nə üçün ermənilər arxivi açmır. Yəni, bunu özü də orada ehtiraf etdi. Bunların öz istəyi olub ki, gəlsinlər bura və burada bu sözləri desinlər. Siyasət nə dərəcədə, indi Akif müəllim deyir ki, bunların öz siyasi qurumları var, bu bir nəsə öyrətmədir, bu gəlmədir. Bunu biz o dərəcədə bilmərik, heç birimiz də o dərəcədə bilmərik. Amma əsas odur ki, bu insanların gəldi və burada vətəndaş cəmiyyətinin üzvləri, Akif müəllim deyir, bir sıra təşkilatlar narazılığını bildirdi, amma bir sıra tanınmış təşkilatlarda hər halda bu xalq diplomatiyası yolu ilə hansısa bir işlərin aparılmasını yenə də üstün tuturuq. Biz tuturuq ki, bax, bu haradasa lazımdır. Torpağın verilməsindən söhbət getmir. Torpağın mütləq istəyir müharibə yolu ilə, bəli, onun qaytarılması vacibdir. Amma bu insanlar yaşayacaq, bu insanlar bir-biri ilə nə qədər olmasa gələcəkdə o gənclər var. Və təsəvvür eləyin ki, bugün erməni öz gənclərini necə ki, hələ Sovet dönəmində öz gənclərini öyrədirdi ki, Türk həmişə bizim düşmən olubdur və biz də Azərbaycanlı Türk kimi hesablanmışıq. Biz amma onların o gənclərinə də gəldəndə biz Gürcüstanda da görüşüb və s. imkan dairəsində onlara çatdırırıq ki, həqiqət nədir, necədir və mən elə fikirləşirəm ki, 100% yox, amma müəyyən bir dərəcədə o xalq diplomatiyanın bizim münasibətlərin təsiri var. Sualı onda belə qoyaq da, siz həm də erməni dilin bilən Azərbaycanda az sayılı şəxslərdən birisiniz. Məncə çox az adam bilir də erməni dilin. Bu görüşün erməni mətbuatında qarşılanması hansı səviyyədə oldu? Bu görüşün belədir. Susqunluqla. Susqunluq da var. Sonra yox, var bir neçə nəfərlər kimlər ki, dəstəkləyibdir. Onların burada olan bu hadisələri də dəstəkləyiblər. Var da ümumiyyətlə insanlar... Yəni, mən o şəxsləri nəzərdə tuturam ki, erməni ictimaiyyətinə və nəinki ictimaiyyətə, erməni siyasi hakimiyyətinə təsir eləmək gücündə ola bilən qüvvələr nəzərdə. Mən demərəm ki, o çox dərəcədə orada ola bilər, çünki imkan vermirlər. Orada da bilirsiniz ki, hətta o Zuzan danışanda ki, mən neçə illərdir işsiz qalmışam, doğrudan da onun elə, belə nə deyim, həyat tərzini və s. danışdı özü də. Hər halda elə görsənir də. Yəni, o gözəl yaşasaydı, onun elə aslında o görsənərdi. Və biz inandıq ki, həqiqətən... Yəni ki, ola bilər də, insanlar da hansılar ki, hakimiyyət qəbul eləmirsə, əlbəttə onları indi nə yollansa bir cəzalandırır. Elə bir insanlar amma var, indi Bahi özü də dedi ki, burada dedi ki, müəyyən qruplar var və mən çox istəyərəm ki, Gürcüstanda da bir görüşək və o qruplar var ki, hansılar ki, onları dəstəkləyir. Aşıq mənim, siz bu suala nə cavab verərdiniz? Erməni ictimaiyyəti bu görüşləri necə qarşıladı? Hər hansı bir susqunluqla mı? Və yaxud da erməni ictimaiyyətinin susqunluqla qarşılaması bu onlara sərf edir kimi qiymətləndirmək olar? Mən deyim ki, gündəlik mən erməni saytlarının bəzilərini izləyirəm. Yəni, ən çox oxunan, ta ki, panarmenian.net saytından tutmuş xeyri saytları mən gündəlik izləyirəm. Təkcə elə bu hadisələrlə bağlı yox.
Və o saytların heç birində bu proseslə bağlı, bu səfərlə bağlı bir dənə yazıya da rast gəlmədim. Ona görə mən susqunluq deyirəm ki, Marx deyirdi, kapitali yazandan sonra bir il heç kəs reaksiya vermədi, az qalmışdım, dəyər olam ki, heç olmasa tənqid eləsinlər də. Bilim ki, kimsə reaksiya verir, kimsə oxuyurdu, bir ildən sonra proses başladı. İndi burada da ermənilər də o xətti tuturaq ki, sanki heç nə baş vermirdi, bu əhəmiyyətsiz bir şeydir və mən onu dedim, yəni gördüklərim ola bilər ki, mən 100% və yaxud 50% izləməmişəm onu, ola bilər ki, halısı nəsə yazıblar yenidən. Dəstəkləyən var idi. Amma söhbət onu dəstəkləmək və əleyhinə olmaq demirəm mən, yəni əleyhinə yazılar da mən görmədim ki, mən təxminən belə fikirləşdim ki, ermənilər başlayacaq yazmağa ki, onların özünün yanaşma metodları var da, nəyəsə gözdən salmaq üçün Azərbaycan görür nə günə qalıb ki, Suzan gəlib, Suzana ümid qalıbdı, Vahiyyə ümid qalıbdı, Matrasiyana ümid qalıbdı, belə şeylər yazacaqlar, elə şeylər də görməni ola bilər olsun. Amma burada söhbət ondan gedir ki, yenə də mən qayıdıram ki, ermənilər bu yolla, bu fəndlər öz məqsədlərinə doğru gedirlər. Və mən təxminən belə başa düşdüm ki, bu təşəbbüs ermənilər tərəfindən, mən bilirəm də, mən Azərbaycana olan qeyhdə rəhbərlərinə dostlarımız da deyirlər ki, onlar çox gəlmək istəyirlər, Bakıya gəlmək istəyirlər, bu təmaslara girmək istəyirlər. Burada ola bilər ki, müəyyən maliyyə maraqları da olsun, müəyyən vəziyyətlərini yaxşılaşsınlar. Matrasiyan gəldi, buradan Azərbaycana qalmadı, buradan üçüncü bir ölkəyə getdi, səhv eləmirəmsə ya Ukraynada, ya haradadır. Yox, Matrasiyan deyir, Vahan deyir. Matrasiyan Ukraynada və Ukraynada qəbul edir. Məqsəd var ki, buradan gəlsin, getsin, üçüncü bir ölkəyə getsinlər, orada şəraitlərin qursunları, orada qura bilmirlər, o maraqlar da var. Amma yenə də tövbətə götürəndə bunlar Azərbaycanın maraqlarına cavab verməyən prosesin təşəbbüsünü edirlər. Təşəkkür edirəm. Yəni ermənilər də bu prosesi. Bizim vaxtımız çox azdır, ona görə mən növbət sualları tez-tez vermək istəyirəm. İlahi xanım, bax belə deyək də, Azərbaycan haqq işi Qarabağ məsələsində bir çox ölkələrdən, xüsusən qonşu ölkələrdən və başqa ölkələrdən gözləntiləri var. Ona gözləntiləri ondan ibarətdir ki, Qarabağ məsələsində Azərbaycan hökumətinin siyasi xəttin müdafiə eləsinlər. Bax bu cür yaxınlaşmalar baş verəndə Azərbaycanın mövqeyində darlaşma baş vermirmi? Yəni həmin artıq ölkələrdən gözlənti yoxa çıxır da. Çünki fərz edək, hər hansı bir başqa bir ölkə bu məsələdə deyə bilər ki, siz öz ermənilərlə dostlaşırsınız, daha bizim bu mövqe, biz niyə dostlaşmayaq? Biz məsələn, Türkiyə deyə bilər ki, siz özünüz gediş-gəlişi bərpa edirsinizsə, biz niyə sərhədlər yazmayaq? Bu vaxta qədər onlar iddia edirlər ki, biz Qarabağa görə sərhədlər yazmırıq. Bu istiqam. Yox, bu dostlaşma deyil, mən yəni qətiyyən bu sözə əks, deməli, öz fikrimi bildirirəm. Burada həmin o dövlətlər kimlər ki, gözləntisi var, bəli, və bilirsiniz ki, bugünə qədər də Türkiyə dəstəkləyir həmişə də və bugün də bilə-bilə, siz elə bilirsiniz, indi o mətbuatı bilmədimi ki, bura gəldi, erməni gəldi, üzr istədi və s. və s. Yəni, o dəstəkləmək gedir. Azərbaycan mövqeyi yenə də elə, dövlətin də mövqeyi necə qalır, elə vətəndaş cəmiyyətin də mövqeyi odur ki, torpaqlar azad olmalıdır. Amma yenə də o insanlar ki, hardasa bilirsiniz, hər bir yerdə də hansı insan gəlirsə, sənin qapıya bir deyir ki, üzr istəyirəm, mən bu işi görmüşəm, amma çox üzr istəyirəm. Sən onu bağışlayırsan, amma düzdür, erməni ilə əlaqəli olanda həmişə çomağı əlində saxlamalısın. Yox, bu məntiqi o vaxt bağışlayıram ki, artıq... Yox, torpağımı, yox, bağışlamaq o deyil. Qayıtsın sonra. Yəni, mən onu bağışlamıram. Siz necə, Açı mənim, biz... Bağışlamaq yox, mən biraz o fikirimi. Harca siyasətində əsas məsələ Qarabağ məsələsini prioritet götürür. Bu barədə nəsə bir dəyişiklik olan... Cavad bəy, çox maraqlı məqama toxunuz, amma ondan qabaq mən deyim ki, torpaq geri qayıdandan sonra xalq diplomatisi işə düşə bilər. Onun da biz əleyhinə, mən ömrüm boyu ermənilərlə bir də təmasların, hansısa təmasların, hansısa formanın tərəfdarı deyiləm. Cəmiyyətdə çox tez-tez səsləndirirlər, bizim aparıcı ziyalılarımıza səsləndirirlər. İradə xanım da dedi ki, qonşuyuq, düzməliyik. Qonşuyuq nə deməkdir ki, bir yerdə yaşayırsan, həyət ev olsun, bin ev olsun, yaxşı qonşu ilə münasibət sağlayırsan, biz qonşunun heç qapısını da açmırsan. Qonşuyuq demək, o deməkdir ki, mən bununla elə öbürləri ki, münasibət qurmalıyam. Yəni, o tezisdə doğru deyil. Digər tərəfdən siz Türkiyəni dediniz. İran bir balaca addım atan kimi Ermənistanla bağlı burada bir hay-küy qalxır. Pakistan indiyənə qədər Ermənistanla diplomatik əlaqələr qurmuyubdu Qarabağ məsələsinə görə. Özbəkistan indiyənə qədər qurmuyubdu Qarabağ məsələsinə görə. Yəni başqa ölkələrdə var ki, Qarabağ məsələsinə görə Ermənistanla münasibətlərini ən azından müəyyən məsafə saxlayırlar. Ona görə siz onu çox düz vurğuladınız ki, bu proses başlayarsa sabahları Qarsdan, Vandan, İğdırdan, üzü o tərəfə ermənilərlə deyəcəkdir ki, onsuz da çoxdan istəyirdik, qapılar açmaq istəyirdik ki, marağımız var, mən orada olmuşam, İğdırda olmuşam, Vanda olmuşam, Qarşıda olmuşam, orada da əhval yəni bilirəm ki, müəyyən ticari maraqlar var. Onların qabağını almaq mümkün olmayacaqdır. Ona görə də yenə deyirəm ki, məsələn, o tərəfi də var, o tərəfi də nəzərdə saxlanılmalıdır.
Təşəkkür edirəm Akif bəyə, təşəkkür edirəm Rəzə xanım. Dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı. Biz sizin tribuna verilişinin növbəti buraxılışında xalq diplomatiyası mövzusunu və ermənilərin bəzi nümayəndələrinin Bakıya gəlişini müzakirə etdik. Mən sonda qonaqları bir daha təqdim edirəm. Məndən sağda əyləşən hörmətli Akif Nağı, Qarabağ Azadlıq Təşkilatının sədri və məndən solda əyləşən İradə xanım Rızazadə, Milli Qeyri-Hökumət Təşkilatı Forumunun İdarə Heyətinin sədr müavini və həm də Vətəndaşların Sosial Rifah Naminə İctimai Birliyinin sədri. Təşəkkür edirəm. Sağ olun.